tam çok güzel hayat yaşamışdı. Mən belə deyək də kiçik mənim nəsildə də ailədə də hər dəfə məni çox sevirdi. Mən böyütdü, mən bu yaşa qədər çatdırdı, çox sağ olsun. Axırı vaxtda səhhəti çox pis idi, amma özünü çox gümrah hiss edirdi. Yaşam getmək istəmirdi bu həyatdan. Və bu səhhət